Hazreti Aleyhisselam nurani kelamlarının birinde buyurur ki اَفْزَلُ الشَّفَاعَاتْ اَنْ تَشْفَعَ بَيْنَ اثْنَيْنِ فِي نِكَاحٍ حَتَّى يَجْمَعَ اللّٰهُ بَيْنَهُمَا En üstün şefaat budur ki şefaatlerin en üstünü. İki tane cenzi birbirine kavuşturasan. Sebep olasan, vasıta olasan, bunlar halal yoluna aile kuralar. Allah bunları bir-birinə qoğuşdura sənin vasitəndən. Bu, ən üstün şəfaətdir. Ən xeyirli işdir. Və bir sözdə İmam Sadıq ə.səlamdan var. İşin müqəddəsliyi ilə bağlı. Çox şirindir. Həzrət buyurur ki, Mən zəvvəcə əzəbən kanə mən yandurullah əzəvəcəl iləyhi yəvməl qiyamə. Əgər bir adam bir cənzi, bir subayı evləndirə, qiyamət günündə Allah ona nəzər eləyər. Bunu əhli bilir bu söz yəninə. Hər adam başa düşmür, Allah nəzər eləyər yəninə. Mənim nəzərim kimi deyil Allahın nəzəri. Allah övliyalarının, ariflərin, böyük şəhiddə imamların duasına baxsız, ən böyük arzularından biri budur ki, ilahi, mənə bir baxasan. Bir nəzər eləyəsən. Bir adama ki, Allah nəzər elədi, xoş o adamla olur. Allah bir adama nəzər eləyə da bəs edir, ona sana heç sən lazım deyil. Bunun əksi də var. Çox mühümdür nəzər məsələsi. Quran-ı Kərimdə bəzi günahlarla bağlı. Allah qorxusunu istəyən də ki, filan günahın əzabı nədir? Deyir, Allah onlara baxmayacaq qiyamət günü. Allah onlara baxmayacaq, hədislərdə gəlib. Gör, nəyinə qorxuzur? Kiçik şeylə adamı qorxuzmazlar ki, böyük şeylə, mühüm şeylə qorxuzarlar. Allah bu cür qorxuzur, deyil. Allah onlara baxmayacaq filan günah edənləri. Mühüm məsələdir. Əgər bir subaya insan evlilik nəsib eləyə, kömək eləyə, nəyə bərabərdir? Allah nəzər eləyəcək buna. Allahın nəzərin əldə eləyər. Peyğəmbər salavatullah buyurur ki, ən sevimli ev Allah yanında, ən sevimli ev evliliklə abad olan evdir. Ailə qurulub, iki cəns ailə qurub, bu evlilik prosesi baş verib, bu ev abad olur, bir ev abad olur bunun vasitəsilə. Həzrət buyurur ki, Allahın yanında ən sevimli ev bu evdir. Evliliklə abad olan ev. Ardıca nə buyurur? Və mə min şeyin əbğəzə illəllah əzzə və cəl min beytin yuxrabu fil islam bil furqə. Və Allah yanında ən mənfur ev boşanmayla viran qalan evdir. Boşanmaqla xaraba qalan ev ən mənfur evdir Allahın yanında. Allahın açığı gəlir təlaqda.